Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyi sentyabrın 17-sindən 27-sinədək Azərbaycanda Qız Qalası Qadın Olmaq adlı beynəlxalq müasir incəsənət festivalı təşkil edir. 10 gün davam edəcək festival Bakıda, Qubada və Gəncədə keçiriləcək. Gender bərabərliyi və qadın hüquqlarının müdafiəsinə həsr olunan bu festival çərçivəsində müxtəlif filmlərin nümayişi, müzakirə forumları, konfranslar, poeziya gecəsi və sərgilərin təşkili nəzərdə tutulub. Bugün Nizami Kino Mərkəzində keçirilən mətbuat konfransının giriş nitqi ilə açan layihənin kuratoru Sabina Şıxlinskaya konfrans iştirakçılarına layihənin məqsəd və məramı haqqında məlumat verdi. Layihənin iştirakçıları Niderlandlı fotoğraf Onno Kervers, Yarat Mərkəzinin kuratoru Suad Qarayeva Maliki, artist Sitarə İbrahimova və şairə Leyli Salayeva layihənin məqsədi, festivalda iştirakları və bunun qadınlara verəcəyi töhfə haqqında danışdılar. Sonda çıxış edən Avropa İttifaqının Azərbaycandakı nümayəndəsi Denis Danildis, layihəyə dəstək verən diplomatik nümayəndəliklərə, şirkətlərə və ümumiyyətlə hər kəsə təşəkkür edərək, hər kəsi sabah baş tutacaq təntənəli açılış mərasiminə dəvət etdi. O, media nümayəndələrindən regionlarda olan insanların da bu layihədən yararlanmaları üçün festivalı maksimum dərəcədə işıqlandırmağı xahiş etdi. Sonda festivalın ilk filminin təqdimat mərasimi keçirildi.